Olar bir dəqiqə, bax bunu mən demirəm ha. Yəni bunu ümumiyyətlə Rövşən də demir. Ümumiyyətlə astroloji bunu sübut eləyir ki, ən ağıllı bürclər əkizlər bürcləridir. Amma ikinci qrupumuz məntiqsizdir. Məsələn bizim indi onu da izah eləyərəm. Məsələn bax əkiz bunu araşdıra da bilərlər hər hansısa bir platformada. Tək bürcü olur ki, məsələn kainatdan mələk göndərilir qorunmaqdan ötəri. Düzdür, hamının mələyi var, amma əkizin alqışı da qəbul olunur, qarğışı da. Yəni belə 2-3 dənə bürc var ha, sırf. Məsələn, bir əkiz sənə ağız açır ki, mənə bu lazımdır. Ola-ola ona yox deyirsənsə, sən düşəcəksən yox vəziyyətinə. Yəni konkret bir yox durum başlayacaq sənin üçün. Həmin şeydən bir ay, 2 ay yoxluq çəkəcəksən. Ona görə insanların hamısına məsləhət görürəm ki, əkiz nəsə istəyirsə, bir əkiz bürcü varıdsa yox deməsin. Desin varımda ehtiyacım var, verə bilmirəm və s. başqa cümlələr qursun. Yoxdur cümləsi zaten adamı bir mənfiyə aparır. Mən əkizi belə izah eləyərəm ki, əkizlər bir kitabdır. Amma heç kim o kitabı oxumaq istəmir. Amma açır birinci vərəqini, orada yazılıb ki, əkiz 2 xasiyyətlidir, bağlayır. Çünki insanlar əkizləri belə tanıyırlar. 2 xasiyyətlidir. Məsəl üçün biri bir yerdə eşidib ki, əkiz 2 xasiyyətlidir, o həmin davamiyyətlə gedir. Başa düşdünüz? Amma kimin də problemi olur, birinci əkizə qaçır. Kimin problemi olur, dost ətrafında, yoldaş ətrafında və insanlar buna fikir verə bilərlər. Kim sıxılır, birinci əkizi yığır. Çünki əkizdə kin yoxdur. Bugün əkizin həyatından gedirsən, sabah həyatına qaydanda qəbul edəcək səni. Deyə xoş gəlmisən. Küsülü qala bilmir. Amma məsələ budur ki, həmən sənə şeyi verməyəcək. Köhnə, məsəl üçün mən əkizəm. Mən köhnə Rövşən olmayacağam. Rövşən olacağam, köhnə Rövşən olmayacağam. İkinci qrup əkizlərsə məndən çox, məsəl üçün qaçaram o insanlar, qadınlarla da, kişilərlə də. Bax